Allah verən o Məhəmməd Zöhrəb oğlu. Həyata göz açanda əmsi İbrahimin hərbi geyimini görmüş və bu geyimdə olmağı öz də arzulamışdı. Bu arzu 25 yaşında 2020-ci ilin iyulun 29-da çatanda uçmağa qanadı yox idi. Hərbi geyimi ona necə yaraşırdısa, valideynlər də onun hərbçi olmağını etiraf edə bilmədilər. Məhəmməd Zöhrəb oğlu Allah verən o 1995-ci il Bərdə rayonunun Çəmənli kəndində anadan olub. Uşaq yaşlarında əmsi İbrahim Allahverənov hərbi geyimi həmişə onun xoşuna gələrdi. Məhəmmədin adını da əmsi qoymuşdu. İbrahim ilə Zöhrəbin ataları Məhəmməd kişi vaxtı ilə Dərələyəz mahalının Kəlbəzər rayonunun bir kəndində köçmüş, orada məskunlaşmışdılar. Sonralar onlar Bərdə rayonunun Çəmənli kəndinə köçmüş və İbrahim Allahverənov da burada birinci sinifə getmişdi. İbrahim Allahverənov Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirəndən sonra yalnız hərbi işlərdə işləyib, müxtəlif vəzifələrdə polkovnik leytenant rütbəsinə qədər yüksəlib, Moskva və Qazaxıstanda daha sonra Azərbaycanın hərbi vəzifələrdə çalışmışdı. Allah şəhidimizə rəhmət eləsin.